Artıq bir neçə aydır, daha dəqiq desək, martın 24-dündən ölkəmizdə də xüsusi karantin rejimi tətbiq olunur. Bununla da xidmət sahələri, iri ticarət mərkəzləri və s. sahələrin fəaliyyəti dayandırıldı. Elə bu səbəbdən də minlərlə insan müvəqqəti də olsa işini itirdi. Son günlər koronavirusa yoluxma dinamikasının aşağı düşdüyünü müşahidə edirik. Ciddi karantin rejiminin yumşadılması səbəbilə ölkə ərazisində SMS icazə sistemi də ləğv edildi və çimərliklərin fəaliyyəti bərpa edildi. Bu qərardan razı olanlar da oldu, narazı olanlar da. Bəs görəsən, paytaxt sakinləri necə? Operativ qərargahın və təbibin fəaliyyətindən razıdırlarmı? Elə bu suala cavab tapmaq üçün paytaxt küçələrinə üz tutduq. Təbibin və operativ qərargahın qərarlarından razısızmı? Qani edirsinizi? Xeyr, qani eləmir. Xeyr, razı deyirik. İnsanları çox sıxırlar da, insanları bezdirirlər belə şey. Avara qoyublar bizi. Valla hiç izləmirəm sözün düzün. Yox, razı deyiləm. Hansı səbəbdən? Heç vaxtı razı olmamışam. Bir tərəfdən razıyam, bir tərəfdən narazıyam. Xeyr, razı deyiləm. Yox, narazıyıq, yox. Vətəndaşların verdiyi cavablar məndə heç də təəccüb doğurmadı. Bu zaman daha bir sual ortaya çıxır. Yəni, belə bir vəziyyətdə çimərliklərin fəaliyyətini bərpa etməkdənsə, minlərlə insanın ailəsinə çörək pulu apardığı, açıq havada fəaliyyət göstərən xidmət sahələrini bərpa etmək olmazdımı? Bu da məsələnin görünməyən tərəfi. Növbəti yumşaldılmada paytaxt sakinlərinin hansı sahələrin fəaliyyətinin bərpa olunmasını istəməklərini özlərindən eşidək. Ticarət mərkəzləri, restoranlar, kafelər, yəni insanların çalışdığı, kasıbların çalışdığı bir məkanlar. Mövcud ticarətçiyəm, şəxsən 5 ayda işləmə. Çöldə restoranların fəaliyyətidir. Hansı ki restoranlarda işləyən ofisantlar var, poverlar var. Mənə çimərlik lazım deyil. Bu vəziyyətdə mənə pul lazımdır. Mən şəxsən özüm avtovazal kompleksində işləyirəm. Mart ayından bəri bağlanıb ora. Hələ də məvacib almayıb işdilər. Mən istəyərdim ki, bütün məişət obyektləri işləsin, restoranlar, kafelər. Çünki onlarda işləyən nə qədər olmasa da xadimələr var, ofisantlar var, poverlar var. Uşaqların məktəbləri başlasın, yəni sentyabrdan. Restoranlar, məktəblər, bağçalar. Heç olmasa bu insanların balaca dükanları açılıydı. Onların o gətirdiyi mallar ki var, onlar yay malları gətirdilər, yəni endirimlə, o qurban bayramına. Yəni onlar hamısı bağlandı. Mən o insanların gününə ağlayıram. İqtisadiyyatı dayandırmadan karantin rejimini bərpa eləmək mümkündür. Ticarət obyektlərini açsınlar, sərt qaydalar qoysunlar. Yəni maskasız heç bir insan obyektə buraxılmasın, məsafələr olsun arada. Amma bütün ticarət obyektləri işləsin. Bax belə, biz məsələni işıqlandırdıq, xalqın fikirlərini də olduğu kimi qərəzsiz şəkildə sizə təqdim etdik. Geriyə qalan isə sizin fikirlərinizdir, əziz izləyicilər. Novruz Akifoğlu, Elgün Hümbətov, Bakı TV.